Bayram tətili başa çatıb. Bu günlərdə bayramı ölkə vətəndaşları ilə yanaşı, həm də ölkəmizə üz tutan turistlər də qeyd edir. Son 2 ildə pandemiya səbəbindən daxili və xarici turistlərin sayında kəskin azalma müşahidə edilirdi. Bəs bu ilin mənzərəsi necədir? Bu il ölkədə daha çox xarici yoxsa daxili turistlər üstünlüyü təşkil edib? Daha ətraflı sujetimizdə izləyək. Bu il bayram günlərində ölkə daxili və xarici turistlərin sayında ötən illə müqayisədə xeyli aktivlik müşahidə edilib. Bu aktivlik isə özünü daha çox regionlar arası turizmdə göstərib. Səfərlərdə əsas istiqamətlər ölkənin şimal, şimal-qərb və cənub istiqamətlərində olub. İstirahətə gəldik, birinci növbədə Qusara, Şahdağa gəldik. Şahdağda bir gün orada istirahət elədik. Oradan da seçdik gələk Qəşirəşək üçün. Qəşirəşək bir neçə dəfə olmuşam, xoşumu gəlir. Turistlər çox gəldi bura. Burada yerli turistlərin əlavə xarici turistlər də gəlmişlər. Xarici turistlərin içində ərəblər doğrudan üstünlük təşkil edilər. İndiyə kimi bu günlər ayın 5-idir, indiyə kimi də turistlər gəlməkdədirlər. Qəbələ regionunda, Tufan Dağda, Şəkidə, Cənub istiqamətində, Lənkəranda və digər populyar turistik məkanlarında sıxlıq olub. Əsasən daxili turistlərimiz səfərlər ediblər. Xaricdən gələn isə bilirsiniz ki, Azərbaycana yay aylarından etibarən 65 ölkənin vətəndaşı və rezidenti səfərlər edə bilərlər hava yolu vasitəsilə və bunlar bizim ənənəvi prioritet bazarlarımızdır ki, yəni ki, Rusiya, Türkiyə, Gürcüstan, İran, yaxın şərq ölkələri, Birləşmiş Krallıq və s. ki, onların vətəndaşları da bu bayramda Azərbaycana daha çox səfər ediblər. Bayram günlərində turistlərin böyük marağına səbəb olan məkanlardan biri də Azərbaycanın milli parkları olub. Təkcə bu günlərdə milli parka 1884 turist səfər edib. Ekspertlər bu aktivliyin pandemiyanın zərbə vurduğu ölkə iqtisadiyyatına və turizm sektoruna müsbət təsir göstərəcəyi fikrindədirlər. Həm yerli turizmin inkişafı, regionlarda turizmin inkişafı və qeyri-neft sektorunun inkişafı ilə nəticələnir. Digər tərəfdən xaricdən gələn turistlər də bildiyiniz kimi bura valyuta axınını təmin edirlər. Ölkəmizin digər sektorlarının, istimai, iaşə, nəqliyyat sektorlarına da öz əhəmiyyətli təsirini göstərir xarici turistlərin və yerli turizmin aktivliyi. Ümumilikdə isə mütəxəssislərin fikrincə 2022-ci ilin turizm sektoru üçün bərpa ili olacağı gözlənilir. Bu sahədə inkişaf isə birbaşa Qarabağ və digər azad olunmuş əraziləri olan yerli və xarici turist marağı ilə bağlı olacaq. Aytaç Seydova, Elmar Yusifov, İlham Hikmətoğlu, ARB Xəbər.